İkinci Qarabağ müharibəsində məğlubiyyətə uğrayan Ermənistanda ali rütbəli hərbiçilərin istintaqı ilə yanaşı əsgər intiharları da davam edir. Müharibə zamanı vəzifə səlahiyyətlərindən boyun qaçıran ondan çox zabitin həbsinə qərar verilib. Saxlanılan zabitlərin artıq dindirilməsinə başlanılıb. Bir neçə gün əvvəl isə ölkənin istintaq komitəsi Ermənistan Silahlı Qüvvələrinin daha iki yüksək rütbəli zabitinin həbsinə qərar verib. Onlar Ermənistan ordusunda korpus komandirinin müavini və bölük komandiri postlarını tuturdular. Hər iki zabit müharibə zamanı hərbi hissələrdə şəxsi heyət arasında çaxnaşma yaratmaq üçün planlar hazırlamaqda ittiham edilir. Onlar barəsində ilkin istintaq materialları artıq aidiyyəti üzrə təqdim olunub. Yeri gelmişken bu həbslərlə yanaşı Ermənistan ordusunda intihar hallarının da sayı artıb. Ermənistan mediasının məlumatına görə sıravi əskərlər mütəmadi olaraq zabitlər və komandirlərin işgəncələrinə məruz qalır. Bu səbəbdən son bir ayda 7 intihar hadisəsi qeyd alınıb. Bu hadisələrdən cəmi birinin üstü açılıb. Bundan başqa Ermənistan ordusunda əskərlərin ailələri ilə təmaslarına məhdudiyyətlər tətbiq edilir. Hazırda yüzlərlə əskər valideyni ilə əlaqə saxlaya bilmir. Xatırladaq ki, Ermənistanda generalların və digər yüksək rütbəli hərbiçilərin istintaq işi də davam etdirilir. Müharibədən bu yana ölkədə 5 ordu generalı Interpol xətti ilə axtarışdadır. David Nuraşvili, Rövşən İlyasov, ASTV Xəbər.